Salam, Bakı şəhəri Xətai rayonu 24 saylı tam orta məktəbin fizika müəllimi Bağırova Aynurəm. Bu dərsdə istilik hadisələrlə bağlı mövzularımızı davam etdirəcəyik. Dərsdə istilik mübadiləsi, cisimlərin istilik tarazlıq halı, temperatur və temperaturun ölçü cihazı olan termometrdən və müxtəlif şkalalı termometrlərdən danışacaq. Bəliklə dərsimizin mövzusu istilik tarazlığı, temperatur şkalaları. Bilirik ki, termometr cisimlərin temperaturunu ölçür. Termometr olan otağa nəzər salaq. Termometr otaq havasının temperaturunun 20 dərəcə Selsius olduğunu göstərir. Bəs otaqdakı masanın, masa üzərindəki vərəq, karandaş, qələm, metal xətkeş və digər əşyaların temperaturunu necə müəyyən etmək olar? Termometr bu əşyaların hər birini ayrılıqda toxundurmaqmı lazımdır? Xeyr, hər bir əşyanın temperaturunu ayrı-ayrılıqda ölçməyə ehtiyac yoxdur. Havanın uzun müddət otaqdakı bütün əşyalarla təmasda olması nəticəsində otaqdakı bütün əşyalar arasında istilik tarazlığı yaranır. Yəni, otaqda olan isti cisim ətrafa istilik verərək soyur, soyuq cisim isə həmin istiliyi alaraq qızır. Proses bütün cisimlərin temperaturları bərabərləşənə qədər davam edir. Temperatur bərabərləşəndən sonra istilik mübadiləsi dayanır. İstilik tarazlığı yaranır. Bütün cisimlərin temperaturu eyniləşir. Gəlin dərslikdəki hansı daha istidir adlı araşdırmaya baxaq. Təchizat. Eyni banka, isti su, təxminən eyni ölçüdə metal və taxta qaşıq, şüşə və plasmas çubuq, laboratoriya termometri. İşin gedişi. 1. Bankaya yarıdan yuxarı isti su töküb və termometri ora daxil edək. 2. Qaşıq və çubuqları ucları kənarda olub qalmaqla şəkildəki kimi suda yerləşdirib 5-6 dəqiqə termometrin göstəricisini müşahidə edək. 3. Bankaya, qaşıq və çubuqlara ayrı-ayrılıqda toxunaq. Termometrin göstəricisi və sudakı əşyaların istilikləri haqqında hiss etdiklərimizə diqqət edək. Sudakı termometr 20 dərəcə Selsiy göstərir. Sudakı əşyaların hamısının temperaturunun suyun temperaturu ilə eyni olduğunu düşünürük. Çünki 5-6 dəqiqə ərzində onlar arasında istilik tarazlığı baş verib, temperaturlar bərabərləşib. Lakin suda yerləşdirilən əşyaların hər birinə ayrı-ayrılıqda əlimizlə toxunduqda taxta qaşıq, plasmas və şüşə çubuq nisbətən soyuq, dəmir qaşığı isə isti hiss edirik. Səbəb nədir? İsti sudakı əşyaların hər biri soyuq cismə, yəni əlimizə toxunduqda ona istilik verir. Bilirik ki, cisimlərin istilik vermə qabiliyyəti fərqlidir. Taxta, plasmas, şüşənin istilik verməsi zəif, dəmirdə isə yüksəkdir. İstilik vermə zəif baş verirsə, əlimizin cismə toxunan hissəsində temperaturun zəif yüksəlməsi hiss olunur. Bizə elə gəlir ki, bu əşya soyuqdur. Taxta qaşıq, plasmas və şüşə çubuqlarda bu belədir. Əgər istilik vermə sürətli baş verirsə, əlimizlə cisimdə daha böyük istilik hiss edirik. Cismin daha isti olduğunu deyirik. Məsələn, metal qaşıqda. Əslində isə sudakı əşyaların hamısının temperaturu suyun temperaturu ilə eynidir. Prosesin necə getdiyini anladıqdan sonra artıq başa düşmək olar ki, nə üçün tava, çaydan və qazanlar metaldan hazırlandığı halda dəstəkləri plasmasdan yaxud taxtadan hazırlanır. Qeyd etdiklərimiz və araşdırmanın nəticəsi olaraq istilik mübadiləsi, istilik tarazlığı ilə bağlı xülasə edək. Cisimlərin temperaturları eynidirsə, onlar istilik tarazlığında olur. Toxunan cisimlərin temperaturları müxtəlifdirsə, istilik tarazlığı yaranana qədər bu cisimlər arasında istilik mübadiləsi baş verir. İndi isə müxtəlif şkalalı termometrlərdən danışacağıq. Temperatur şkalaları. Bilirsiniz ki, cisimlərin temperaturu termometr adlanan cihazla ölçülür. İxtiyari ölçü cihazı kimi termometr də şkalaya malikdir. Termometr şkalasını qurmaq üçün temperaturun iki əsas istinad nöqtəsi götürülür. Sonra isə bu nöqtələr arası məsafə bərabər hissələrə bölünərək uyğun temperatur vahidinə görə dərəcələnir. Məsələn, məişətdə istifadə etdiyimiz termometr temperaturu Selsiy dərəcə ilə göstərir. Şkalada 0 dərəcə Selsiy normal atmosfer təzyiqində buzun ərimə temperaturu, 100 dərəcə Selsiy isə normal atmosfer təzyiqində suyun qaynama temperaturu istinad nöqtələri kimi götürülmüşdür. Praktikada Selsiy şkalalı termometrlərlə yanaşı, Fahrenheit şkalalı termometrlərdən də istifadə olunur. Əsasən, Amerika və İngiltərədə istifadə edilən belə termometrlərin şkalası Fahrenheit dərəcə
vahidi ilə dərəcələnmişdir. Fahrenheit şkalasına görə buzun ərimə temperaturu 32 dərəcə Fahrenheit, suyun qaynama temperaturu isə 212 dərəcə Fahrenheitə uyğundur. Celsius şkalasının göstərişinə görə Fahrenheit şkalasının göstərişini və ya əksinə Fahrenheitə görə Celsius şkalasının göstərişini tapmaq olar. Bunun üçün onlar arasındakı əlaqə düsturunu bilmək lazımdır. T dərəcə Celsius bərabərdir 9.5, T dərəcə Fahrenheit çıxılsın 32. T dərəcə Fahrenheit bərabərdir 5.9, T dərəcə Celsius üstəgər 32. Bunlar Celsius və Fahrenheit şkalaları arasında əlaqə düsturudur. Məsələn, Celsius şkalasının göstərişi 100 dərəcə Celsius olarsa, Fahrenheit şkalasının göstərişi 5.9, T dərəcə Celsius üstəgər 32 düsturuna görə 5.9 vurulsun 100 üstəgəl 32 bərabərdir 212 dərəcə Fahrenheit. 1848-ci ildə İngiliz fiziki William Kelvin temperaturun yeni şkalasını təklif edir. Bu şkala mütləq temperatur və ya Kelvin şkalası adlanır. Mütləq temperatur T hərfi ilə işarə edilir və onun vahidi Kelvindir. Kelvin şkalasına görə buzun ərimə temperaturu 273 Kelvin, suyun qaynama temperaturu isə 373 Kelvindir. Kelvin və Celsius şkalaları ilə ölçülən temperaturlar arasında aşağıdakı münasibət mövcuddur. Məsələn, Celsius şkalasına görə temperatur 100 dərəcə Celsiusdirsə, Kelvin şkalasına görə temperatur belə tapılır. T üstəgəl 273 bərabərdir 100 üstəgəl 273 bərabərdir 373 Kelvin. Əksinə, Kelvin şkalasına görə temperatur 273 Kelvindirsə, Celsius şkalasına görə temperatur belə tapılır. T çıxılsın 273, o da bərabərdir 273 çıxılsın 273 bərabərdir 0 dərəcə Celsius. Və yaxud Kelvin şkalasına görə temperatur 0 Kelvindirsə, Celsius şkalasına görə temperatur belə tapılır. T çıxılsın 273 bərabərdir 0 çıxılsın 273 bərabərdir mənfi 273 dərəcə Celsius. Kelvin şkalasında 0 nöqtəsi təbiətdə mümkün olan ən aşağı temperatur olub, mütləq 0 temperaturu adlanır. Mütləq 0 temperaturunda maddə molekulları istilik hərəkətini dayandırır. Molekulların orta kinetik enerjiləri 0-a bərabər olur. Beləliklə, biz bu dərsdə cisimlər arasındakı istilik mübadiləsindən, cisimlərin istilik tarazlıq halında olmasından, temperaturun ölçü cihazı olan termometrdən və müxtəlif şkalalı termometrlərdən danışdıq. Dərsimiz sona çatdı. Sağ olun.